Hər kəs salam. Kanalın yeni videosuna hamınız xoş gəlmisiniz. Bu günləri Elnar, Raul və Elmarla birlikdə, yəni qutuda içkilərimiz var, sular. Bunları hamısı bir-bir qoyaraq məsələn belə yəni, düz tapmağa çalışacaqlar. Biz də səhvi düzü deyəcəyik. Hazırsınız? Bəli. Hə, bəli. Bəli. Başlayaq. Başla. Birinci Elmar, sən başla. Suyun birini götür. Qoy. Səhvdir. Qoy da yerinə. Götür də suyu oradan. Götür qoy. Yox, o da səhvdir. Qoy. Mən də bu. O da səhvdir. Bir dən baxın. Yox, baxma. Baxma. Ya Allah, baxma. Seç, indi birini seç. Hansı istəyirsən, qoy da görək. Elma, səhvdir. Yo, səhvdir. Götür də Elmar, onu götür. Elmar. Hə, düzdür, Raul. Yes. Raul birini düz tapdı. İndi Elmar, sən. İstədiyini. Yo, qalsın orada. Qalsın orada. İndi o birisini tap. Yo, səhvdir. Elmar sırasıdır. Elmar orada dönüşmür. Elmar, yox, səhvdir Elmar. Səhv qoyursan axı. Elmar, sən deyilsin. Yalnız düz tapır, mən tapamıram. Sən də düz tapdın. Her şeyin içi düzdür. Ne bir mən. Sən tapın. Yerine koy yerine. Yerine koy yerine. Yok sen. Koy yerine. Elmar. Elmar senin sıfandı. Ben ne net. Sen seçin. Sen sakıya koy. Hem şaşıya koyma. Ha, koy da koy. Yok sakı. Ben ne? Bir hafta qoymuşdum, bir hafta qoymuşdum, yox səhvdir. Düzdür. Raul düz tapdı. Gözə gəldi. Raul düz tapdı. İndi Elnar da düz tapdı. İndi mən sıramdır. Bunların hamısı tapdı, mən də tapacağam. Top. De. Aferin. Mən şifrə etişdirəm. Bizim tapanda olmur. Kim utdu oyunu? Raul. Raul qazandı. Təbrik edin Raulu. Təbrik edirəm. Təbrik edirəm. Elmanın ürəyincə olmadı. Birinci turu Raul qazandığına görə indi ikinci tur oynayırıq. Bu səfər uşaqlar belə bir qaydamız var. Kim düz tapsa açıb içəcək həmin tapdığı suyu. Yaxşı? Yaxşı. İndi sən başlayırsan. Başla. Bu. Gözlə. Ya səhvdir. Raul başla. Yox səhvdir. Elma, qoy. Elma, mənə gələtə bax. Qaldır. Qoy. Səhv. Qoy da yəni. Əsəl həllə. İndi Elnar. Yoxsa Elnar, o da səhv. Elma, dur əvə. Mən işəli. Asıl şey. İndi sən bilirsiniz. Bax, hansı suyu istəsən, götür qaldır bir yerə qoy da. Mən buranı istirimi. Qoy da, nə niyə? Geçmişdir, gəl. Səhvdir. O, hara gedirsən, qal. Qoy da. Əsər Allah. Düzdür. Raul düz tap. Aç iç. Şimdi aç iç. Aça bilərsən. Ver açın. Uy, yine de ya. Açdın ki. Ne var, çıxar koy üstə de, yani orada olmasınlar. Hadi, sen sonra koy üstə. Hə, bunu çıxardım burada. İni. İndi kimdə? Ya, indi. İndi Elmarın sırası. Mən? Rol eləyən son mənə də. Sən başlayırsan, sən. İsim qoyun. Seç. Sən. Niçin? Tapamıyorum. Evet, mən bunu seçim. Seç. Hansı üstüne seç. Bunu. Düz üstü. Aa, et. Aç, aç. Aç, aç, aç. Onu saklıyorsun. İndi Raul sənin sıramdır. Gözlə. Mən bunu görürsünüz. Səhv. Al, bir edib səhv edin. Bəh, gördünüz. İndi Elmar, sənin sıramdır. Səhv. Neydi? Səhv edin. Mən bilmirəm. Kimdi? Kimdi? İndi kimin sıratıdır? Sən səhv. Mən bilmirəm. Almayı bilmirəm. Mən bilmirəm. Elmar, dur ayağa.
Sattı. İndi Elmar sen seç. Birini seç koy. Elmar ora bayaq qoydun, səhvdir dedik. Gözə təzədən qoysun. Bax ora qoymadı. Götür təzədən qoy. Elmar birində, bir də qaldı. Afərin düz. Ay, gətir, gətir, gətir. Oy. Hamı itib. Elmar, bir yaxla sən ya. Elmar, indi mən sən. Elmarın sırasıdır. İki dənə qaldı. Şöyle kim düz tapacak? Elmar düz tapacak. Ben de buram. Ben çok çetini düştü. Evet. Ya Elmar'a bir tane içki lazımydı. Ondan da kurtardı ya. O da bu geçiyordu. Elmar ben kazanmış oldum. Ha, onu sen kazanmış oldun. Onu da Raul. Boy beraber alayım. Oy buram. Elmar o durumda. Atam buram ha bunu. Neşeyim şu an. Açıldı. Ne? Bilemezsin. Kutara tutup. Hadi savaşa. İstişizli için koyun kırada sor. Ağzını baklayın mı? Son tadı. Yalmar için açtı. Ne? Aferin. Belə işte videonun sonuna geldi. Bu tipli videoların daha çok gelmeyeni istəyirsinizsə videoya like atıp ve kommentte hansı tipli yani videolar gelsin bunu da yazmayı unutmayın. Sağ olun. Sağ olun. Bay bay. Elmar. Abone olun. Sağ olun.